Sevil Sevinç bacıları ATV kanalında yayımlanan Show ATV verilişində qonaq olublar. Bacılar bir müddət öncə ailə qurma xəbərinə açıqlama veriblər. Sevinç bildirib ki, bu xəbərlər yalandır, amma ilin sonuna kimi ailə qurmağı fikirləşirlər və bütün cehizləri hazırdır. Bilirsiniz nə qədər cehizimiz var? Sultəpədəki evimiz doludur. Xırdalanda ambarımız doludur. Anam hətta pizza pişirən sobaya kimi alıb. Amma əslində mən belə şeylərə pis baxıram. Sən mənə qızıl al, mən cehiz gətirim. Olmaz ki, elə iki sevən insan əl-ələ verib hər şeyini alsın. Sevilin nişanlanma xəbərinə gəldikdə isə, nişan yox, hətta ailə qrup yazmışdılar. Biz bu məsələyə indi ötəri yanaşdıq. Amma bir də belə bir şey olarsa, çox pis olar. Çünki bizim ailəmiz, nəslimiz var. Göbələk deyirik axı yerdən çıxaq. Hamı oxuyur, narahat olur. Xəbəri yazan jurnalist hətta qeyd edib ki, gizli saxlayıblar ələ getməyi. Əgər bu gizlidirsə, niyə paylaşırsan axı? Ona görə mən belə düşünürəm ki, əgər belə bir şey olarsa, həqiqətən də gizli saxlayacağım. Çünki bu bizim özəlimizdir. Düzdür, hər kəs gözləyir belə xəbərlər. Bizi sevənlər gəlir. Bəlkə də Sevan adından yazılsaydı ki, ailə qurub, bunu əsəbləşməzdim mən. Amma başlıqda yazmışlar, Naxçıvanlı iş adamı. Nə fərq bu var axı iş adamıdır, fəhlədir, qohumdur. Sonra da ifrat dərəcəyə də çatdırdılar. Hansısa müğənninin keçmiş əridir. Əgər keçmiş əri yaxşı olsaydı, elə müğənninin yanında olardı da.